Son dəqiqə. Qəhrəman Gəncəmizin qisası alınır. Düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. Ordumuza dəstək üçün videonu maksimum şəkildə bəyənin. Erməni dığaları bu tərz videolara dislike atır. Aparılan uğurlu hərbi əməliyyatlar nəticəsində döyüş təcrübəsi qazanan şəxsi heyətimiz əhəmiyyətli istiqamətlərdə əlverişli həd, yüksəlişlər və mövqelər tutur. Müdafiə Nazirliyindən axı araza verilən məlumata görə Azərbaycan ordusu tərəfindən sutka ərzində həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənə xeyli sayda canlı qüvvəsi, 7 ədəd T-72 tankı, 2 ədəd BM-21 Grand Yars, 8 ədəd D-30 və 1 ədəd D-20 Habuçi topları, döyüş sursatı ilə yüklənmiş 10 ədəd yük maşını və 7 ədəd digər avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Əldə olan məlumatlara əsasən döyüş əməliyyatı nəticəsində Ermənistan silahlı qüvvələrinin 5-ci dağıdıcı alayının 1-ci taburu öz mövqelərini ataraq geri çəkilib. Xeyli sayda ölən və yaralananlar var.